Xalq artisti Avtandil İsrafilov xəstəxanaya yerləşdirilib. Bu haqda axşamaza müğənni Roza Zərgərli açıqlama verib. O bildirib ki, musiqiçinin ötən gün halı pisləşib və həkim nəzarətinə götürülüb. İndi yaxşıdır, bir neçə gün xəstəxanada qalacaq. Azərbaycan Beynəlxalq Universiteti 1997-ci ildə fəaliyyətə başlayıb. Universitetdə bakalavr hazırlığı üçün 4 il vaxt norması nəzərdə tutulmuşdu. Təhsil ödənişli əsaslarla idi. Burada əyani və qiyabi şöbələri fəaliyyət göstərirdi. Universitetdə təhsil Azərbaycan və Rus dillərində aparılırdı. Universitet 2010-cu ildə fəaliyyətini dayandırıb.